Tovuz rayonunda piyadanın vurulması ilə nəticələnən yol qəzası baş verib. Hadisə rayonun mərkəzindən keçən Bakı-Qazax magistral yolunda qeydə alınıb. Yolu keçmək istəyən rayonun Düz Qırıqlı kənd sakini 2002-ci il təvəllüdlü Ələkbərov Süleyman Çingizoğlunu maşın vurub. Yaralı dərhal Tovuz rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Hazırda xəstənin vəziyyəti ağır olaraq qalır. Faktla bağlı araşdırma aparılır.